Bərdənin Darğalar və Kələntərli kəndində yaşayan şagird və tələbələr onlayn dərslərə qatıla bilmir. İnternetin sürəti o qədər aşağıdır ki, demək olar ki, istifadə edə bilmirlər. Səbəb nədir? Nə üçün internetin sürəti yox dərəcəsindədir? Əməkdaşlarımız məsələni araşdırıb. İzləyək. Tələbə gəlir onlayn dərsin keçməyə, əlin atır, internet yox. Zəng gəlirsən, ATS, internet ne işləmir? O deyir, valla, mən net deyil, kabel qırıqdır, nə bilim, şalban yoxdur. Bərdənin Darğalar və Kələntərli kənd sakinləri hər ay ödəniş edirlər ki, internet xidmətlərindən istifadə etsinlər. Amma xətti çəkdirsələr də etdikləri ödənişə uyğun internet sürəti yoxdur. Modem işığı var, Wi-Fi var, fırlayır. Gördüyünüz kimi heç bir effekt yoxdur. 21-ci əsrdir, həyatımızın bir ayrılmaz parçasına çevrilmiş internet bizim kənd üçün bir qara kabusa çevrilib. Sakinlər deyir ki, yaranmış vəziyyətlə bağlı dəfələrlə aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticə əldə edə bilməyiblər. Nəzərə alsaq ki, pandemiya şəraitində dərslər onlayn keçirilir, indi orada yaşayan şagird və tələbələrin çətinliyini anlamaq olar. Kabel var, xət gəlir, yalancı. Bir dənə elə bir gigabaytlıq videonu bir sutkaya, elə 2 sutkaya yükləyirik. Yəni, internet sıfırdır. 3 aydır işlətdim, xoşuma gəlmədi. Hal-hazırda da modemim durur, amma Wi-Fi-ya pul keçmədim ki, yəni xoşuma gələn də öyle, havaya pul ödəyirəm elə bil ki. Ondan sonra gedib megabayt götürüb megabaytla işlədim. Hər yerə müraciət edirik, deyirlər ki, bizlik deyil. Bağlayırlar, baxın, belə bir şəkildə, qal turpasının üstündə, sonra köynə, səliqəsiz bir dənə. Belə bir şeylə bağlayıb atırlar bura. Məsələ ilə bağlı Aztelekom MMC-nin sektor müdürü Novruz Şabanov problemin yaranma səbəblərini izah etdi. Əhalinin telefon və internetə olan tələbatını tam təmin etmək üçün elektron ATS-in xidməti ərazisində şəbəkənin genişləndirilməsi və əlavə port artımları nəzərdə tutulub. Hazırda Darğalar və Kələntərli kəndində şəbəkədə cari təmir işləri aparılır. Regionlardan daxil olan bütün müraciətlər tərəfimizdən araşdırılır və növbəli şəkildə həlli istiqamətində layihələr həyata keçirilir. Hər halda konkret vaxt deyilməsə də problemin həll olacağı vədi verildi. Mövzunu diqqətə saxlayacaq. Səadət Ayazqızı, Vicay Cahangirli, Mahmud Rövşənoğlu, ATV Xəbər, Bərdə.